Qırğız Respublikasının Qadın Deputatları Forumu Rusiya Federasiyası Federal Məclisinin Federasiya Şurasının sədri Valentina Matviyenkoya müraciət göndərib. Forumun sədri Millət Vəkili Gürşad Asılbayeva müraciət haqqında məlumat verib. Biz qadınlar, analar və xalqın nümayəndələri olaraq bu hadisəni ürəyimizdə dərin acı ilə qəbul etdik. İnanırıq ki, ölkələr arasında əsrlər boyu yanaşı yaşamış insanlarda heç vaxt qarşı durma və fikir ayrılıqları olmamalıdır. Vətəndaş müharibələri və sərhəddəki qarşı durmalar mülki əhali üçün faciəli nəticələrə gətirib çıxarır. Ölkəmizin müstəqil dövlətlər birliyi, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzvlüyünü, Qırğızıstan Respublikasının Avrasiya İqtisadi Birliyinə üzvlüyünü nəzərə alaraq münaqişənin təcili həllinə çalışılmalıdır. Vəziyyəti həll etmək üçün danışıqlar prosesinin aparılması üçün bütün tədbirlər görülür. Lakin dövlət başçıları və icra hakimiyyəti başçıları hərbi idarələr səviyyəsində davam edən danışıqlara baxmayaraq, münaqişə zonasında vəziyyət olduqca gərgin olaraq qalır və qeyri-sabit bir tendensiyaya malikdir. Vətəndaşlar, qadınlar və uşaqlar əziyyət çəkirlər. Qırğızıstan Respublikasının sərhədinə bitişik kəndlərdə dövlət obyektlərinin və yaşayış binalarının dağıdılması baş verir. Sakinlər kütləvi şəkildə təhliyə olunur. Biz Qırğızıstan Respublikası Jogorki Kenişinin qadın deputatları münaqişənin tez bir zamanda həll edilməsi üçün müraciət edirik. Hörmətli Valentina İvanovna, qadın liderləri sülh və humanitar əməkdaşlıq maraqları naminə birləşdirmək üçün böyük işlərinizi və Avrasiya Qadınlar Forumunun sülh, birlik və əməkdaşlıq üçün diyaloq platforması kimi yaradılması təşəbbüsünü qeyd edərək sizə bütün qadınlar parlament millət vəkilləri adından müraciət edirik. Qırğızıstan Respublikasının Jogorki Kenişi, Qırğızıstanın qadın liderləri olaraq ölkəsinin həqiqi vətənpərvərləri və sülh, diplomatiya dilinin tərəfdarları nəhayət ana olaraq mümkün olan bütün diplomatik vasitələrdən və diyaloq platformalarından istifadə edərək münaqişənin erkən həllinə kömək etmənizi xahiş edirik.